Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlər, necəsiniz? Xoş gördük hər birinizi. Bu gün mən Puza yayınlarından bir neçə çevrə tapşırığının izahına vermək istəyirəm. Bir nömrəli tapşırıqda O mərkəzli bir çevrə verilmişdir və mərkəzi bucaq çəkilmişdir. Mərkəzi bucağın qaydasına görə biz bilirdik ki, mərkəzi bucaq çəkildiyi qövsə bərabərdir. Yəni, AOB bucağı 72 dərəcədirsə, onun çəkildiyi ASB bucağı da 72 dərəcəyə bərabər olmuş olur. Daha sonra növbəti ikinci sualda yenə bir çevrə verilmişdir və çevrənin daxilinə bucaq çəkilmişdir. Daxilə çəkilmiş AKB bucağının 35 dərəcə olduğunu bilirik və qaydaya əsasən daxilə çəkilmiş çevrə söykəndiyi qövsün yarısına bərabərdir. Yəni 35 dərəcəli daxilə çəkilmiş bucaq ASB qövsünün yarısına bərabər imiş. Və bunu biz bilirik ki, yəni bu 35 vurulsun 2, o da bərabərdir 70 dərəcə olmuş olur. Yəni doğru cavabımız C variantıdır. Növbəti 3-cü suala baxırıq. 3-cü sualda yenə bir çevrə verilmişdir və çevrə daxilinə bir mərkəzi bucaq çəkilmişdir. Və mərkəzi bucaq bildiyimiz kimi söykəndiyi qövsün nəyinə bərabərdir? Yarısına bərabərdir. Burada yəni 5 alfa minus 20 bərabərdir. 2 vurulsun 2 alfaya. Yəni həll etdikdə görürük ki, alfa bərabərdir 20 dərəcəyə. Və bizdən ADS qövsünü istəyir. ADS qövsü isə 5 alfa minus 20 dərəcədir. Yəni 5 vurulsun 20 dərəcə, çıxılsın 20 dərəcə bərabərdir 80 dərəcəyə. Yəni doğru cavabımız Y variantıdır. Növbəti 4 nömrəli tapşırıqda yenə bir O mərkəzli çevrə verilmişdir və mərkəzi bucağın 3 alfa olduğunu vermişdir və mərkəzi bucağın söykənmiş olduğu qövsün 2 alfa üstə gəlinsin 40 dərəcə olduğunu bizə vermişdir. Bizdən BAS qövsünü istəyir. Yəni, verilənlərə əsasən 3 alfanın bərabərdir 2 alfa üzərinə gələksin 40 dərəcə olduğunu bilirik və alfanın 40 dərəcə olduğunu tapmış oluruq. Daha sonra artıq bizdə burada bucağı deyil də çəkilmiş olduğu qövsü istəyir və 2 vurulsun 40 dərəcə, üstə gəlinsin 40 dərəcə bərabərdir 120 dərəcəyə və biz tapdıq ki, CDB qövsü 120 dərəcədir. Və biz də onu da bilirik ki, əgər bu 120 dərəcədirsə, tam bir qövsün dərəcə ölçüsü 360 dərəcəyə bərabər. Tam bir çevrənin, üzr istəyirəm, dərəcə ölçüsü 360 dərəcəyə bərabərdir. Yerdə qalan qövsü tapmaq üçün, yəni 360 dərəcədən çıxırıq CDB qövsünü, yəni 120 dərəcəni alırıq 240 dərəcə. Yəni CAB qövsünün uzunluğu isə 240 dərəcə olmuş olur. Növbəti yerdə qalan tapşırıqlara baxırıq. Yəni 5 nömrəli tapşırığa baxsaq görürük ki, O mərkəzli bir çevrə verilmişdir və bizdən ABS bucağını istəyir. Bunu iki yolla düşünmək olar. Birinci yol odur ki, diametrə söykənən vətərlərin dərəcə ölçüsü həmişə deməli nəyə bərabər olur? 90 dərəcəyə bərabər olur. Yəni 90 dərəcə olur. Bu bir qayda. İkinci qayda, AC gördüyümüz ki, diametrdir, çünki mərkəzdən keçmişdir. Mərkəzdən keçir diametr çevrənin iki bərabər hissəyə bölünür. Yəni çevrənin bir tərəfi 180 dərəcə, bir tərəfi yenə 180 dərəcə olur və alfa bucağı daxilə çəkilmiş bucaq olduğuna görə o söykəndiyi qövsün yarısına bərabərdir. Buradan da tapırıq ki, alfa bucağı nəyə bərabərdir? 90 dərəcəyə bərabərdir. Növbəti 6-cı tapşırığa baxırıq. O mərkəzli bir çevrə verilmişdir və çevrənin daxilə çəkilmiş bucağının 40 dərəcə olduğunu vermişdir. Bizdən mərkəzə çəkilmiş çevrəni istəyir. Biz də bilirik ki, mərkəzə çəkilmiş çevrə daxilə çəkilmiş çevrənin 2 mislinə bərabərdir. Yəni alfa bərabərdir 2 vurulsun 40 dərəcə, alfa bərabərdir 80 dərəcəyə. Doğru cavab D variantı olur. Növbəti 7-ci tapşırığa baxırıq. Yenidən bir O mərkəzli çevrə verilmişdir və daxilə çəkilmiş bucaq alfa üstə gəlinsin 10 dərəcə, mərkəzi bucaq isə 3 alfa minus 20 dərəcədir. Və biz də dediyimiz kimi daxilə çəkilmiş çevrə mərkəzi bucağın nəyinə bərabərdir? Yarısına bərabərdir. Bunları deyərəkdən yola çıxırıq. 3 alfa minus 20 dərəcə bərabərdir
2 vurulsun alfa üstə gəlinsin 10 dərəcə. 3 alfa çıxılsın 20 dərəcə bərabərdir. 2 alfa üstə gəlinsin 20 dərəcəyə və alfa bərabərdir 40 dərəcəyə olur. Biz burada deməli bizdən nəyi istədiyinə baxaq. Bizdən BDC qövsünü istəyir və burada biz BDC qövsünü tapmalıyıq. BDC qövsü isə mərkəzi bucağın söykəndiyi qövsdür və biz alfanı 40 dərəcə tapmışdıq. 3 vurulsun 40 dərəcə çıxılsın 20 dərəcə bərabərdir 100 dərəcə. Yəni doğru cavabımız B variantı olur. Daha sonra növbəti sonuncu tapşırığımıza baxırıq. Burada da yenə eyni qövsə söykənən iki daxilə çəkilmiş bucaq verilmişdir. Yəni burada da daxilə çəkilmiş bucaqlar bir-birinə bərabərdir. Yəni bərabər bucaqlar eyni və qövsə söykənirlər. Və burada da alfanın yerinə 30 dərəcə olduğunu tapmış oluruq. Sağ olun, hörmətli müəllimlər, sağlıqla qalın. Ola bilər səhvlərim oldu. Biraz da həyəcanlı oldum. Bunu həyəcanlı olmağımı verin. Sağ olun, dinlədiyiniz üçün təşəkkür edirəm.